Məlumdur ki, iqlim dəyişikliyi və küərsəl isinmə, pandemi və qida krizi mövcud dünyamızın reallıqları arasındadır. Deyə bilərik ki, həm iqlim dəyişikliyi, həm də askeri çatışmalar və onların iqtisadi nəticələri bəşəriyyəti qida qıtlığı kimi qorxun ssenariyalarla qarşı-qarşıya qoyur. Təsadüfi deyil ki, bu gün Ukrayna ətrafda yaşanan olaylar ciddi endişə doğurur və bir daha uluslararası sistemin bütün aktorlarına xatırladır ki, dünyanın istənilən bir yerində baş verənlər həpimizi etkiləyir. Mövcud uluslararası sistemdə, xüsusilə kriz dövründə artan sosial ədalətsizlik və insani dəyərlərin heçə sayılması bu gün hər birimizi endişeləndirən digər faktordur. Bunun ən bariz nümunəsini bəşəriyyətimiz üçün ciddi sınaq olan COVID-19 pandemiyası dövründə müşahidə etdik. Zəngin dövlətlərin bəzilərinin ehtiyaclarından daha fazla aşı tədarüki ilə digərlərini ilaca erişimdən məhrum etməsi və uyğunlanan uyğunlanan aşı millətçiliyi hər kəstə qüsurarası sistemətdəki ədalətlə bağlı sual işarələri doğurmuşdur. Pandemi əslində bizə bir daha dayanışma və işbirliyinin önəmini xatırlatdı. Sevinç və qürur hissi ilə vurğulamaq istərdim ki, Azərbaycan da qardaş Türkiyə kimi pandemi dövründə həm ulusarası platformalardakı təşəbbüsləri, həm də fərdi dəstəyi ilə 80-dən fazla ehtiyacı olan ölkəyə maddi və insani yardım etmişdir. Bu günədək bütün uluslararası platformalarda pandemiya ilə ortaya çıxan fors major durumda ədalətli, eşit və insani yanaşmanın önəmli olduğunu bəyan etmişik. Bu səbəbdən də konfransımızın konusuna uyğun olaraq qeyd etmək istərdim ki, dəyişən və özündə ciddi çağırışları şərən mövcud qüsurarası sistemdə akıl və müşvik diplomatiyasının önəmi danılmazdır.